Kəlbəcər istiqamətindən düşmə təxribatının qarşısını aldıq. Və onların xeyli silah-sursat canlı qüvvəsinin texnikasını məhv etdik. Hattlıların bizim artilleriyanın nəticəsində olan xüsusi bölmələrindən, yəni bəzilərin tamamen darmadağın elədilər. Yəni geriyə çəkilməyə məcbur olduq, atıb qaçırdıq. 27 yaşlı Nəriman Adışlı komando briqadasının gizridir. Sentyabrın 12-si düşmən təxribatının qarşısını alarkən yaralanan hərbçilərimizdən biridir. O, 44 günlük vətən müharibəsi zamanı könüllü olaraq ordu sıralarına qatılıb. Daha sonra komando briqadasında fəaliyyətə başlayıb. Deyir ki, 44 günlük vətən müharibəsi zamanı əldə etdiyi döyüş bacarıqlarının Ermənistan ordusunun sərhəddəki təxribatının qarşısını almaqda ona böyük faydası olub. İlk girişdə olan bölmələrinə üz-üzə gəldik. Bizim bəzi bölmələrimizdən elə ilk şəhid verənlər oldu orada. Yaralananlar da var, amma yaralı olsa belə, yəni irəli gedirdi də, yəni geri, yəni yaralı belə irəli gedirdi. Sürünən şəxs irəli gedirdi. Yəni bir amalımız vardı, yəni bu düşməni yəni tam məhv eləmək. Yəni geriyə yol yoxdur. Nəriman kimi onlarla hərbçi Müdafiə Nazirliyinin baş klinik hospitalında müalicə olunur. Onların hər birinin öz döyüş hekayəsi var. Ateşkəs pozuldu. Həmin vaxtlar bizə əmr gəldi. Həyəcan siqnalından çıxdıq oxarı. Biz qalxdıq mövqeylərə. Növbəti əmr gözlədik. Əmr gəldi, irəllədik, düşmənin postlarını götdük. Komandirlərimə və əsgər yoldaşlarıma bir yerdə qarşımıza qoyulan tələblərin hamısını yerinə yetirdik. Ermənilər qorxurdular. Çəkinlər ki, Azərbaycanın su təyinatlı komandaları gəlir. Axıra kim vuruşdu? Yəni, yüksəkliyə ələ keçirdik. Azərbaycanın nə qədər düşmən torpaqlarından çıxartdıq, qovaladıq onlardakı rədd olub getdilər. Sentyabrın 12-si gecə saatlarında Ermənistan silahlı qüvvələrinin geniş miqyaslı təxribatlar törətməsi xəbəri alındıqdan dərhal sonra həmin əraziyə tibbi avadanlıqlar və həkim personalı göndərilib və hər istiqamətdə modul tipli hospital yaradılıb. Sentyabrın 13-də artıq həmin tibb müəssisələri tam gücü ilə fəaliyyət göstərirdi. Döyüş toqquşmasında və cavab əməliyyatları zamanı döyüş meydanından çıxarılan yaralılar təcili olaraq həmin tibb müəssisələrinə təxliyə edilirdi. Orada çeşidləndikdən, ilkin diaqnozlar qoyulduqdan və ilkin tibbi yardım göstərildikdən sonra yaralılarımız digər tibb müəssisələrinə hərbi təxliyə olunurdu. Burada da lazımi tibbi yardım göstərilirdi, müayinə və müalicə prosedurları həyata keçirilirdi. Zərurət yarandıqda isə daha ixtisaslı tibbi xidmət və reabilitasiya prosesi üçün bəzi yaralılar paytaxtdakı hərbi hospitala göndərilirdi. Döyüş əməliyyatlarında xəsarət alan hərbçilərimizə tibbi xidmət yüksək səviyyədə həyata keçirilir. Ən müasir avadanlıqlar və peşəkar tibbi personal hərbi qulluqçularımıza lazım olan tibbi xidməti göstərməyə tam imkan verir. Hospitalımızda qan tədarükü yetəri qədər təmin edilib, digər müasir cihazlar, dərman preparatları, həkim mütəxəssislərlə təchiz olunub. Biz döyüşçülərimizin istənilən əməliyyatda tibbi təminatını təşkil etməyə, onlara istənilən tibbi yardımı göstərməyə tam hazırıq. Hər biri daxil olarkən uyğun patologiyalarına uyğun olaraq bölmələrə yerləşdirilmiş və müvafiq müalicə tədbirləri başlanılmışdır. Cərrahi əməliyyata ehtiyacı olan xəstələr dərhal cərrahi əməliyyat. Bizim yaralılarımızı dinlədiniz. Yəni o ruhu, mən dediyim o ruh ki var, nə olur olsun, nə olur olsun. Bu vətən üçün canımızı fəda etməyə hər kəs razıdır. Bu arada mən bir məlumat verim, aydın mənim fikir bildirmək istəyirdiniz. Deməli, Paşinyan Ölkənin Təhlükəsizlik Şurasının iclasında bugün məlumat veribdi ki, Ermənistan tərəfindən ölən hərbiçilərin sayı 207 nəfər, 293 hərbiçi yaralanıb, daha 20 nəfər əsir düşübdü. Bəli, biraz öncə yayıbdılar məlumatı. Ermənistanın baş naziri Təhlükəsizlik Şurasının iclasında deyib.